Bu bizim Qaraçuxur qəsəbəsidir. Bir dənə inli cinli yoxdur. Anca pişikdən başqa. Bir dənə pişik var həyətdə. Pişikdən başqa heç kəs yoxdur. Hə? Yusufun ömrəsi yoxdur axı məndə. Valla yoxdur. O. Hə, yəni sönüb hər şey. Binalardan baxan yox. Bir dənə dayıdı, asaqqal kişidir. O da bezi bəy altından oturub orada. Özün üçün zaqar eləyir. Nə bilmə, nə deyim. Ara çıxırmızdır. Yoxdur, həyat sönüb. Yoxdur de, boşdur yollar. Nə adam var, nə bir şey. Adam axtarsan da yoxdur. Maraqlansan da yoxdur. Hə, yoxdur heç kəs bax. Bomboşdur. Hə? Baxmır, yox. Gördünüz, bomboşdur. Bu qədər. Mənzaramız hələ davam edir.